Bir daha salamlayıram sizi, değerli dinleyiciler. Efirdə gündəlik mikrofon karşısında Ramil Qasımlıdır. Xəbər verdiyimiz kimi, Avropa Parlamenti Ermənistanla əlaqələrinin gücləndirilməsi ilə bağlı qətnamə qəbul edib. Parlamentarilər icra strukturlarına Avropa İttifaqı ilə Ermənistan arasında əlaqələri gücləndirməyi tövsiyə ediblər. Avropa Parlamenti İravanın Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatında iştirakının dayandırılmasına istinad edib. Avropa Parlamentinin qətnamələri hüquqi qüvvəyə malik deyil və məsləhət xarakteri daşıyır, lakin Avropa İttifaqında konkret siyasi mövqelerin təşviqi və yayılması üçün istifadə olunur. Eyni zamanda Avropa Parlamentində Avropa İttifaqı və Ermənistan arasında daha yaxın əlaqələr və Azərbaycanla Ermənistan arasında sülh sazişinə ehtiyac adlı. Martın 13-də qəbul edilmiş qətnamə əsassız və qərəzli olmaqla yanaşı, ölkəyə qarşı növbəti ikili standartların bariz nümunəsidir. Dəyərli dinləyicilər, mövzunu daha geniş spektrda politolog Əli Zülfüqaroğlu ilə təhlil edəcəyik. Əli müəllim, salamlayıram sizi. Hər vaxtınız xeyir olsun. Salam Ramil bəy, hər vaxtınız xeyir. Əli müəllim, Avropa Parlamentinin Ermənistan siyasətini daha geniş spektrda şərh etmənizi istərdim. Ümumiyyətlə, bu qurumun Ermənistan sevdası hardan qaynaqlanır və kökündə nə kimi səbəblər dayanır? Buyurun. Əvvəlcə qeyd edim ki, Avropa İttifaqını idarə edən strukturlar arasında Avropa Parlamenti ən nüfuzlu və öndə gələn qurum kimi görünür və daha çox Avropa Parlamentinin Avropa İttifaqını təmsil edən qurumlar arasında nüfuzlu olması olması daha çox qabardılır və son proseslər göstərir ki, Avropa Parlamenti Avropa İttifaqı strukturları arasında ən çox korrupsiyaya bulaşmış və Avropa İttifaqının maraqlarını çərçivəsində deyil, fərdi maraqlar çərçivəsində davranması artıq açıq məsələdir və bu heç kəsə sirr deyil. Təbii ki, Avropa İttifaqının Ermənistanla bağlı addımların arxasında müəyyən məqsədlər var. Bunun ilkin variantı Fransanın geosiyasi maraqlarının Ermənistanda təmin olunması deməkdir. Hər kəsə bəllidir ki, Avropa Parlamenti Fransanın ilkin olaraq Fransanın dirijorçuluğu ilə hərəkət edir. Digər bir məqam isə Avropa Parlamentinin təmsil olunan deputatların korrupsiyaya bulaşması və səlahiyyət müddətləri dönəmində maksimum çalışaraq öz maddi imkanlarını genişləndirməsi əsas səbəblərdən biridir və erməni lobbisi bəllidir ki, burada əsas rol oynayır və erməni lobbisinin maliyyə dəstəyini alan Avropa Parlamentinin üzvləri bunun qarşılığında həmin məqsədlərə xidmət edirlər. Son zamanlar biz bu prosesin daha açıq formada həyata keçirildiyini şahidi oluruq. Təbii ki, bununla bağlı müxtəlif məqamlarda nümunələr də yer alıb. Ən xüsusilə Birləşmiş Ştatlarda biz Menendez nümunəsini göstərə bilərik. Birləşmiş Ştatlar kimi dövlətdə küllü miqdarda erməni lobbisi tərəfindən rüşvət alınması ilə bağlı məhkəmədə ifadə verilməsi və rüsvayçı şəkildə bu prosesdə adım hallanması ən bariz nümunələrdən biridir. Avropa Parlamenti son zamanlar Azərbaycana qarşı ikili standart xarakterli addımların daha da intensivləşdirir. Biz son aylarda artıq dəfələrlə bu istiqamətdə biz qətnamələrin şahidi oluruq. Azərbaycan nə qədər sülhə yaxınlaşmağa çalışdığını bəyan etsə də belə məqamlarda Ermənistana şirinlikləndirən təşriflər və açıqlamalar yer alır. Bunların da müxtəlif dövlətlərə yanaşı Avropa Parlamenti də burada əsas rol oynayan qurumlardan biridir. Məqsəd Ermənistanın hakimiyyətinin Ermənistan xalqının və dövlətinin maraqlarını etibar etməməsi və Avropa ümumiyyətlə Qərbin və Fransanın tezisləri ilə hərəkət edərək Qərbin maraqlarına xidmət etməsi önə çəkilir və bu istiqamətdə Ermənistana şirinlikləndirici vədlər verməklə yanaşı, eyni zamanda təzyiqlər də işə salınır. Məqsəd əgər Qərb çox yaxşı başa düşür ki, Avropa Ermənistanla Azərbaycan arasında sülh əldə olunacaqsa, bu Qərbin bölgədən bir dəfəlik əlin üzməsi anlamına gəlir və buna görə də maksimum çalışırlar ki, iki dövlət arasında sülh olmasın, bölgəyə sülh gəlməsin və bununla bağlı baş verən proseslər, ümumiyyətlə son qətnamələrdə məhz bu istiqamətdə atılan addımların tərkib hissəsidir.
Əlməllim, Rusiya-Ermənistan əlaqələri ilə bağlı istəyərdim bir məsələyə diqqət yetirək. Belə ki, Amerika Birləşmiş Ştatlarının Müharibə Araşdırmaları İnstitutunun hesabatında qeyd olunub ki, Kreml Ermənistana qarşı sərt cavablar hazırlayır. Sizin bununla bağlı şərhiniz yerinə düşərdi. Sizcə, Rusiyadan Ermənistana qarşı radikal addımlar gözlənilirmi? İlkin olarak bu açıklamanın mahiyyatından ibarətdir ki, Ermənistanın təhlükədə olması qabardılsın və beləliklə də həm müxtəlif beynəlxalq ictimaiyyətə, eyni zamanda Ermənistan hökumətinə də mesajlar verir ki, Ermənistan təhlükədədir və bu Ermənistanın təhlükəsizliyini yalnız indiki situasiyada qərb təmin edə bilər. Digər bir məsələ isə bu istiqamətdə Ermənistanın Rusiyadan uzaqlaşmasının təşviq olunmasıdır. Amma biz görürük ki, hazırda Ermənistanın Rusiyadan asılılığı şüfaya qədər yüksəkdir. Xüsusilə hava və quru sərhədləri Rusiyanın nəzarətindədir. Eyni zamanda Ermənistanın 84% Rusiyadan qaz asılılığı var. Həmçinin Rusiyanın bazıları Ermənistanda mövcuddur. Eyni zamanda Rusiyanın kənd təsərrüfatı məhsullarının satılması ilə bağlı Rusiya bazarlarının alternativi yoxdur və Rusiya da başa düşür ki, indiki məqamda Ermənistan hələ də Rusiyanın təsirindən çıxa bilməyib. Ona görə də mən düşünürəm ki, yaxın perspektivdə Rusiyanın Ermənistanla bağlı hərbi istiqamətdə ciddi addımlar atması hələ ki gözlənilmir, amma biz Fransanın uzaq perspektivdə hesablanan hədəflərini artıq müşahidə edirik. Fransanın Ermənistandakı səfirinin verdiyi bir açıqlama diqqət çəkəndir. Səfir bildirdi ki, Fransa ilə İran arasında müəyyən maraqlar toqquşsa da Ermənistanla bağlı bir çox məsələlərdə maraqlar üst üstə düşür. Təbii ki, burada əsas məqsəd Ermənistanın Rusiyadan qaz asılılığının azaldılmasında İran faktorundan istifadə etməkdir. Əgər bu istiqamətdə fəaliyyət ciddi şəkildə davam edəcək halda Rusiyanın ilk növbədə enerjisi sahəsində Ermənistana sanksiya tətbiq etməsi gözlənir ki, bunda müəyyən müddət sonlara İran faktoru hesabına azaldılması düşünülür. Bu fəaliyyət istiqaməti Rusiyanın Ermənistanın Rusiyadan uzaqlaşdırılması prosesi bütün sahələrdə ciddi xarakter alacağı, səviyyəyə çatacağı halda o zaman biz Rusiyanın Ermənistana qarşı ilk növbədə sanksiyalar planını işə düşəcəyini, əgər bu daha effekt verməyəcəksə və qərb bunu neytrallaşdırmaq, ən az 50% neytrallaşdırmağa nail ola biləcəksə, o zaman Ermənistan daxilində də ciddi problemlərin ola biləcək və son çare olaraq Rusiyanın Ermənistana hərbi müdaxiləsi də mümkündür və yaxın perspektivdə olmasa da biz bunu bir müddət sonra baş verəcəyini istisna etməməliyik. Əlməlim, bəs sizcə Rusiyanın Ermənistan hakimiyyətini devirməklə bağlı gücü, potensialı hal-hazırda mövcuddur mu? Bir müddət öncə bu istiqamətdə müəyyən addımlar atıldı. Rusiya rəhbərliyi Ermənistan hökumətinə təzyiq xırsaqlarını işə saldı. Amma biz gördük ki, Ermənistanda qərb yönümlü Paşinyana dəstək kifayət qədərdir. Təbii ki, Rusiyanın həm Ermənistanın daxilində müxtəlif sahələrdə kifayət qədər sarqıları var, nüfuz dairəsi var. Amma görünən odur ki, Rusiya hələ ki bu istiqamətdə öz fəaliyyətinə, öz istədiyinə nail ola bilməyib. Ona görə də biz Paşinyanın devrilməsi məsələsinin hazır indiyə qədər baş tutmamasını deyə bilərik. Mən bir məsələ edə istəyərdim, diqqət ayıraq. Erməni tarixçisi Sergey Melkonyan Amerika Birləşmiş Ştatları kəşfiyyatının Ermənistan-Azərbaycan münasibətlərinə dair kəşfiyyat materiallarını dərc eləyib. Materialda İravanla Bakı arasında gərginliyin olduğu kimi qalacağı, cari ildə iki ölkə arasında qısa müddətli və məhdud intensivliyi olan toqquşmaların ola biləcəyi bildirilir. Sualım budur ki, sizcə bunu Amerika Birləşmiş Ştatları tərəfindən öz geosiyasi oyunları üçün erməni siyasi elitasına sülh prosesinin ləngidilməsi baxımından mesaj adlandırmaq nə dərəcədə doğrulardı? İlk növbədə onu qeyd edim ki, nə qədər sülh prosesi imzalanmayıb, eskalasiya riskləri hər zaman var, amma Azərbaycan tərəfi ən yüksək səviyyədə dəfələrlə qeyd edib ki, Azərbaycanın
Ermənistan ərazilərinə müdaxilə etmək istiqamətində heç bir planı mövcud deyil. Azərbaycanın tələbləri konkretdir və beynəlxalq hüquq normalarına əsaslanır. Azərbaycan öz tarixi ərazilərinin bərpa olunmasını və ədalətin bərqərar olunmasına çalışır. Amma son biz nəyi müşahidə edirik? Ermənistan tərəfi bununla bağlı Azərbaycana qarşı müxtəlif vaxtlarda dəyişən mövqeyi nümayiş etdirib, eyni zamanda dəyişməz absurd tələblər irəli sürüb. Bunlardan bir sıra bir çox nümunələr var. Gərb bununla bağlı həmçinin Ermənistan siyasi hakimiyyətinə də mesaj verir ki, Azərbaycan tərəfinin Ermənistana qarşı hücum edəcəyi halda Ermənistanı yalnız Qərb müdafiə edə bilər. Çünki Rusiya ilə Ermənistan arasında münasibətlər kifayət qədər gərgindir. Eyni zamanda Azərbaycan bölgədə çox güclüdür və Türkiyə ilə əldə olunan ittifak Azərbaycanın bütün həm beynəlxalq məsələlərdə, eyni zamanda regionda əlini kifayət qədər gücləndirir. Ona görə də Qərb həm də bu mesajı verir. Bizə aydınlır ki, Qərbin müxtəlif strateji və analitik mərkəzləri öz hesabatlarında həm də müxtəlif dövlətlərə mesaj xarakterli informasiyalar ötürürlər. Hesab edirəm ki, bu məsələlərdə Qərbin Ermənistana yönəlik bir mesajı ola bilər. Aydındır, Əli müəllim, mən sizə təşəkkür edirəm ətraflı şərhiniz üçün. Minnətdarıq sizə, çox sağ olun. Siz sağ olun. Hörmətli dinləyicilər, gündəlikdə Avropa Parlamenti Ermənistan əlaqələri, eyni zamanda İrəvanın qərb yönümlü siyasi kursunun Rusiya ilə münasibətlərə təsiri, həmçinin Bakı-İrəvan arasında imzalanacaq sülh sazişinin region üçün əhəmiyyəti barədə müzakirələr apardı. Xatırladıram ki, politoloq Əli Zülfüqaroğlu suallarımızı cavablandırdı. Sağ olun, diqqətinizə görə təşəkkür edirəm.